Elmir, düşək gəzək də biraz. Ay qız, oturmuşuq da göy kimi. Çöldə də yağış yağır. Mən xoşduram axı yağışda havada gəzməyi. Yaxşı düş. Neyniyək, gedək yemək yeyək? Yox, kofe içək. Mən acam axı. Neyniyim, mən kofe istəyirəm. Yaxşı, gəl. Elmir, yerimizi dəyişək də. Fərqi nədir? Oturmuşuq da. İyi, mən orada oturmaq istəyirəm də. Yaxşı, sən Allah, yaxşı, gəl oturaq. Elmir, orada qəşəng restoran var, gedək yemək yeyək də. Bax, bayaq soruşdum, dedin ac deyiləm axı. Acmışam da indi neyniyim? Yaxşı, onda eybi yoxdur da, oturmuşuq da elə burada yeyək də. Yox, mən orada istəyirəm. Ey, sən Allah, yaxşı da dur gedək, dur sən canım. Hə, tapdım mən nə yeyəcəm, plov üstü yeyəcəm. Yox, bundan yeyilmir. Ondan istəmirəm axı mən, bundan istəyirəm. A, nə olacaq, ye də ondan, o dadlıdır axı. Ay bala, heç olmasa imkan ver, yeməyi özüm seçim də. Mən bundan istəyirəm, bundan yeyəcəm. Hə, yaxşı sən Allah, ye özün bilərsən. Ay, çox getdik. Nə oldu, otur gedək də. Yox, Elmir, mən oturmuram. Niyə, nə oldu ki? Bir biz ayrılaq. Səbəb? Elə ancaq sən nə istəyirsən o olur. Xəstə sənsən, səhərdən bir yerdəyik bala. Ancaq sən dediklərin oldu da, mənim dediyim nə vaxt oldu ki? Bəs niyə bayaqları mən deyən yeməyi yemədin? Ay qız, eşidirsən vapş məni? Düz deyirsən, elə biz ayrılmalıyıq, ayrılsaq yaxşıdır. Cəhənnəm ol burdan. Bax ha, peşman olarsan. Rədd ol burdan, peşman olarsan.